Salam, hər vaxtınız xeyir olsun, əziz izləyicilər. Bugün sizə yeni bir mənzil təqdim edirik. Mənzil Əhmədlidə Şıxlınski küçəsi Afrodit Şadlıq Sarayının yanında yerləşir. Yeni tikili bir binadadır. Qanuni 2 otaq, 87 kvadrat ümumi sahəsi var. 17 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Bura mənzilin hol hissəsidir. Geniş bir holu var. Mənzil 2 otaqdan ibarət. Otaqlar genişdir. Bura mənzilin qonaq otağı hissəsidir. Geniş bir qonaq otağı var. Mənzil təzə təmir olub, təmirdən sonra yaşayış olmayıb. Gördüyünüz kimi boş mənzildir. Pərdə, lüstür, hər bir şey var. Bütün istilik sistemi kombidir. Bütün aksesuarlar quraşdırılır. Mənzilin geniş bir balkonu var. Mənzili cüzi xərclə 3 otağa düzəltmək olar. Mətbəxi balkona keçirdik. Sotağa eləmək olar rahatçılıqla. Keçək mənzilin digər otaqları ilə də tanış olaq, sonda qiymətini deyəcəm. Bura mənzilin yataq otağıdır. Kifayət qədər genişli yataq otağıdır. Taxt, şifoner, termo, bütün aksesuarlar mebeli yerləşdirmək mümkündür. Bura mənzilin mətbəx hissəsidir. Geniş bir mətbəxi var. Mətbəx mebeli yığılıb. Və stol qoyub oturmaqdırlar. Mənzil 17 mərtəbəli binanın 7-ci mərtəbəsində yerləşir. Qanuni 2 otaqdır. 87 kvadrat ümumi sahəsi var. Mənzildə sanitar qovşaq ayrı. Geniş bir sanitar hamamı var. Mənzilin sənədli çıxarışdır, qeydiyyatda heç kim yoxdur, dövlət ipotekasına da tam yarayır. Və mənzilin sanitar qovşağı. Mənzilin stat qiyməti 150 min, real alıcıya yerində endirim olacaq. Bizi izlədiyiniz üçün təşəkkür edirik. Gələn mənzillərdə görüşənə qədər. Sağ olun.